Salam, hörmətli tamaşaçılar, Kisail İnternet Televiziyasının efirində xoş gördük hər birinizi. Efirdə siyasi baxış verilişidir. Hər zaman olduğu kimi günün aktual mövzuları ilə qarşınızdayıq. Mövzu ilə əlaqədar studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Azərbaycan Respublikası Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktor müavini Cəbi Bəhramovdur. Cəbi müəllim, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Xoş gördük, təşəkkür edirəm. Cəbi müəllim, ermənilər ssenariləşdirilmiş qondarma erməni soyqırımının növbəti bir ilini qeyd edirlər. Bu soyqırımın mahiyyəti nədir sizcə? Birinci növbədə suala görə, həm də dəvətinizə görə təşəkkür edirəm. Sözünüzdə çox böyük bir həqiqət var, yəni qondarma məsələsini. Çünki bu məsələ ermənilər özləri tərəfindəndir, yoxsa bunu onlara diktə ediblər. Bax, bu məsələyə aydınlıq gətirmək üçün ilk növbədə tarixi keçmişə və sənədlərə müraciət etmək lazımdır. Bu hadisənin guya 1915-ci il aprel ayının 24-də baş verdiyi iddia edilir və bu hadisənin, qondarma hadisənin guya sənədləri olduğu demək ortaya atılır. Amma əslində baxanda bu uydurma, bu qondarma cinayətin heç bir hüquqi və tarixi əsası yoxdur, faktı yoxdur. Nəyə görə? Nə üçün bu ortaya atılıb? Əgər götürsəniz, Osmanlı Türkiyəsi çox millətli bir dövlətdir. Orada çoxlu xalqlar yaşayırdı. Nə üçün məhz ermənilərə qarşı? Hansı səbəbdən? Və belə olduğu halda, o zaman dünyanın böyük dövlətləri, əgər Avropanı götürsək, burada Böyük Britaniyanın, Fransanın, sonra gəldi Almaniyanın, İtaliyanın və digər dövlətlərin siyasətində bu məsələ var idi, yoxsa yox. Məsələ ondadır ki, ingilislər 19-un ikinci yarısı, 20-nin əvvəllərində artıq Osmanlı Türkiyəsi ərazilərinin bölüşdürülməsi haqqında öz planlarını hazırlamışdılar. Və bu nə üçün hazırlamışdı? Osmanlı İmperiyasına daxil olan ərazilər və bu, bu gün də məlumdur. Liviyanın ərazisini götürsəniz, Misirə qədər və yaxın şərq ölkələri, o cümlədən Səudiyyə Ərəbistanı və ondan qonşu olan Qacarlar İran dövlətinin ərazisi və o cümlədən Şimali Azərbaycan ərazisi enerji resursları ilə zəngin bir regiondur. İngilislər bunu bilirdi. Ona görə də həmin ərazilərə, xüsusilə Osmanlı imperiyasının ərazilərinə sahib çıxmaq üçün və burada aşkar edilən enerji resurslarını ələ keçirmək üçün həmin bu qondarma ideyanı ortaya atdılar. Məsələ burasındakı yenə deyirəm, Osmanlı Türkiyəsi çox millətli dövlətdir. Məs nə üçün ermənilərdən yapışdılar? Çünki ermənilərin tarixin bütün mərhələlərində hansı xəyanət yolunu çıxdıqlarını İngilislər çox gözəl bilirlər. Hətta onu deyim ki, ermənilər bundan ötürü İngilislərin çox məşhur bir tarixçi aliminə, İngilis tarixinin atası sayılan Arnold Toynbee-yə də müraciət etmişlər ki, siz yazın ki, ermənilər Şərqi Anadoluda yerli əhalidir və onlara qarşı Türkiyə hökumət tərəfindən soyqırım cinayəti törətmişdir. Və bu məsələ, bax, eyni ilə belə bir müraciətdir, həm də Fransa alimlərinə, konkret olaraq Morgana müraciət edilmişdi. Arxeoloji qazıntılar aparılsın və sübut olunsun ki, güya onlar buranın yerli əhalisidir. Amma tarixi sənədlər, çox qədim mənbələr, istər götürsəniz Urartu dilində olan, Hət dilində olan, yaxud Aşur dilində olan mənbələr də bir mənalı şəkildə təsdiq edir ki, ermənilər bura gəlmə ünsürlərdir. Onların qərbi Avropa, daha doğrusu cənubu şərqi Avropanın ərazilərindən, Balkan yarımadasından Frigiyalıların bir hissəsi olaraq gəlməsi və indiki Türkiyə Cumhuriyyətinin şərqində axan iki çay ki var, Dəzə və Fərəz çaylarının yuxarı axarında, Van gölünün ətrafında bunlar məskunlaşır. Yəni, onların yerli əhal olması qətiyyən qəbul olunmur, elmidə qəbul olunmur. Bunu rus alimləri də deyir. Və ona görə də müxtəlif yollarla məhz ermənilərin o xəyanətkar xissətini əsas götürüb, bunlar bu
qondarma cinayətinin əsasını qoydular. Onu da söyləyim ki, o zaman Çar Rusiyasının demək müstəmləkəsi olan Şimali Azərbaycanda neft işi çox yüksək səviyyədə idi. Yəni ona hətta ikinci neftin yüksəliş dövrü yaxud neft bumu ilə tarixə daxil olan bir dövr var. Yəni 19-cu əsrin 70-ci illərindən başlayır, ta gəlir 1918-ci ilə qədər ki dövr. Bax, bu dövrdə də burada İngiliz şirkətləri təmsil olmuşdu. Digər bir tərəfdən, həmin dediyim geologlar, neft geologları, indiki BP şirkətinin atası olan İngiliz-İran şirkətini 1909-cu ildə təsis etmişlər. Bax, bu enerji resurslarını ələ keçirmək üçün həm Osmanlı ərazilərində yaşayan ermənilərdən, həm də Qafqazda yaşayan, yəni Şimali Azərbaycana köçürülən ermənilərdən istifadə etməyə başladılar. Bunu təsdiq edən çox sayılı sənədlər var. Bunu rus alimlərinin apardıqları tədqiqatlar, konkret olaraq sizə adını da deyəcəm. Demək, müasir Rusiya tədqiqatçılarında olan Leonid Mlyechinin Xarici İşlər Nazirləri, Romantiklər və Riyakarlar, yəni söhbət SSRİ deyilən bir dövlət zamanında Xarici İşlər Nazirləri işləmiş şəxslərdən söhbət gedir. Amma əsərin əvvəlində, bəs Birinci Dünya Müharibəsi və onun əvvəlki dövrdə, demək, Sovet hökumətini qurmaq üçün kimlərdən necə istifadə ediblər? Burada həm də Birinci Dünya Müharibəsində necə, demək, Çar hökuməti ermənilərdən istifadə edirdi? Sonradan başqaviklər erməniləri necə ələ aldılar? Bax, bu faktlarda öz əksini tapıb burada. Digər bir məsələ, məsələn, baxsanız, vaxtilə Amerika Birləşmiş Ştatlarının Osmanlı Türkiyəsində səfiri olmuş Henry Morgenthau'nun Səfir Morgenthau'nun kitabı adlı əsəri var. Əslində, baxanda bunun müəllifləri də ermənilərdir. Bu səfirə bunlar kömək edib. Onun, belə deyək də, demək, köməkçiləri idi. Amma məsələ ondadır ki, o yazılan əsərlərin, xüsusilə Henry Morgenthau'nun əsərində Türkiyəni iddiam etmək üçün hər hansı bir sənəd göstərilməyib. Çünki sənəd yoxdur. Və buna görə də bunu ortaya atıb Türkiyə yaxud Osmanlı ərazilərini bölmək üçün bu bəhanələrdən istifadə etdilər. Və ona görə hətta mən bu faktı da deyim ki, 1945-ci ilin oktyabrında Nürnberg prosesində, hansı ki Alman faşistlərinin məhkəməsi gedirdi, ora Cuya Hitlerin bu ermənilərin qondarma soyqırımı haqqında dediyi sözləri təsdiq edən müxtəlif sənədlər də tərtib edib göndərilər. Bunun tərtibatçısı Aram Adanyan olmuşdu. Bu kitab rus dilində çıxıb, belə deyir, Svidetelstvo Armenskogo genosida. Yəni, erməni soyqırımının təsdiq edən sənədlər. Bu belə tərcümə olur. Amma siz təsəvvür gətirin ki, orada gətirilən sənədlərin hamısı çox ciddi ekspertizadan keçirilən sonra məlum olur ki, hamısı yalandır. Qondarma bir sənəddir və bu həmin demək Nürnberg prosesinin ekspertizası tərəfindən rədd edilmiş ki, Hitler belə söz işlətməyib. Yəni Hitlerin işlədiyi söz ondan ibarət ki, kimin erməni demək Türkiyədə ermənilərin soyqırımı hadisəsi yadındadır ki, yəhudilərinki də yadda qalsın. Amma əslində baxanda belə bir ifadə olmayıb və bu ifadəni işlətməyib. Ona görə də ermənilər bunun üçün müxtəlif vasitələrə əl atdılar və bunun üçün kimə söykəndilər? Amerika Birləşmiş Ştatlarına, İngiltərəyə və Fransaya. İndi bax, bunlarla bağlı sizə konkret misalı deyəcəm. İngilislər 1918-ci ildə İstanbulu ələ keçirəndən sonra bunlar demək məktubla, bu həmin o hökum üzvlərinin bir çox demək hökumət üzvlərinin Malta adasına sürgün etdilər. Orada onların məhkəməsi keçirilirdi və İngiltərə hökuməti Amerika Birləşmiş Ştatlarına dövlət departamentinə müraciət edir ki, bizə sənəd göndərin ki, həqiqətən də demək Mladat Türk yaxud gənc Türk hökuməti ermənilərin soyqırımı haqqında bir sənəd qəbul edib. Vaşinqtondan dövlət departamentindən cavab gəlir ki, belə sənəd yoxdur.
Yəni məhkəmə gedir. O həmin məhkəmə hökumət üzvlərini ittiham etmək üçün həmin sənəd tələb olunur. Sənəd yoxdur. Əksinə sənəd üzə çıxır ki, Türkiyə hökuməti sənəd qəbul edib ki, erməniləri daha təhlükəsiz yerə köçürsünlər. Onlar demək həmin ərazilərdə xəyanət edə bilməyəcəklər. Və daha bir sənəd qəbul olunur ki, onlar müharibə qurtarandan sonra yenə əvvəlki yerlərinə qayıtlarlar və bütün mülkiyyət hüquqları bərpa edilir. İndi sual verirəm. Kimdir bu demək qondarma soyqırımı düzəldən? Təbii ki, ingilislərdir, amerikanlardır, fransızlardır və bu işdə hətta özünü Türkiyənin müttəfiqi elan edən demək Almaniya idi. Almaniya demək o zaman o Kaiser Almaniyası ilə tarixdə belə məlumdur. Mən onu da sizə deyim ki, Almanlar o erməni əhalisinin köçürmə fikrini Türkiyə hökumətinin üzvlərinə onlar inandırıb belə bir qərarın demək qəbul edilməsinə nail olmuşlar. Və təbii ki, köçürmə zamanı erməni quldur dəstələrinin hücumları nəticəsində köçürülən ermənilərin bir qismi həlak olmuşdu. O zaman statistik məlumata görə Türkiyə arasında yaşayan ermənilərin immusayı 1 milyon 302 bin nəfərdir. Həlak olanların sayı həmin köçürmə zamanı və müharibə zamanı, erməni quldurlarının hücumları zamanı, hansı ki öz həmvətənlərini məhv ediblər. Bunların sayı 302 bin nəfərdir. Elə ermənilər 1 milyon, bəzi mənbələr isə 1,5 milyon əhalinin qətli yetirdiyi iddia edirlər. Bunun onları nə əldə etmək istəyir? Arxiv sənədlərinə istinadən, mən bunları sizə deyirəm və bu barədə Türkiyə alimlərinin, xüsusilə Kamran Gürülün, Əsəd Urazın və bir çox Türkiyənin, demək, götürsəniz Amerika alimlərindən McCarthy-lərin, Wimps-in, sonra Avstriya alimi, demək, Erich Feigl-ın. Bu, tədqiq olunmuş məsələdir və sübut olunmuş məsələdir. Ona görə də o dediyim faktı, yəni ermənilərin öz həmvətənləri öldürməsi faktını Şotlandiyadan gələn misioner də təsdiq edir. Və ermənilərlə söhbətində o deyir ki, axı mənə göstərin, görüm, türklər sizi harada, necə məhv edib? Onlar bir şey göstərə bilmir. Amma görür ki, erməniləri öldürüblər. Deyir, yaxşı, bunu kim edib? Ki, biz elədik, ermənilər özləri deyir. Biz elədik ki, sizə göstərək, siz də bizi bu əməlimizə görə beynəlxalq aləmdə müdafiə eləsiniz. Şotland misioneri dəhşətə gəlir. Necə yəni? Sən öz həmvətənlini, öz millətin olan şəxsləri məhv edirsən ki, məni inandırasan ki, mən səni müdafiə edeyim. İndi görünür, misioner vicdanlı adammış, bundan imtina edir. Yəni, məsələ orasındadır ki, bu istər ermənilər, onların ağaları və ermənilərin özü tərəfindən qondarılan bir məsələdir. Ona görə də burada mən yenə deyirəm, tədqiq olunmayan, məlum olmayan bir məsələ yoxdur. Və xüsusilə son illərdə, son biz 10 il götürsək, indiki Türkiyə hakimiyyəti, başda indiki prezident Recep Tayyip Erdoğan olmaqla bir sıra beynəlxalq məclislərdə bu məsələyə qayıdıblar. Və indiki Ermənistan rəhbərinə onlar 2007-ci ildə müraciət elədi. Arxivlər açıqdır. Gəlin, tapın. Əgər siz Türkiyə hökumət tərəfindən qəbul olunan hər hansı bir sənədi tapsanız, Türkiyə tərəfi üzr istəməyə və digər məsələləri həll etməyə hazırdır. Amma elə bir sənəd yoxdur. Əksinə, ermənilər hansı hadisəni əsas götürürlər? 1915-ci il aprel ayının 22-sinə qədər Türkiyə Daxili İşlər Nazirinin orqanları məlumat alırlar ki, 2345 nəfər erməni daşnaq qruplaşmalarının üzvləri dövlətə qarşı üsyan hazırlayır. Müxtəlif bölgələrdə. Həmin şəxslər həbs olunur. Və həbs olunduqdan sonra, təbii ki, bu cinayət törədib. Ölkəsinə müharibə aparan ölkəyə bir xəyanət edib. Hər bir dövlət öz təhlükəsizliyini təmin etmək üçün qərarını qəbul edir. Amma bunları öldürməyiblər və güllələməyiblər. Sadəcə həbsə alandan sonra çoxlarının böyük əsəriyyətinin günahları sübut edildiyinə görə həbsə atılıb. Digər çox günahı olmayanlar isə o köçürülən ermənilərin bir yerdə ölkənin
şərqinə, imperiyanın şərqinə götürsəniz, indiki Livan ərazisinə, Suriya ərazisinə, sonra digər ərəb ölkələri ərazisinə, Yordaniya ərazisinə köçürülüblər. Bu da faktı, İraq ərazisinə. Amma məsələ burasındadır ki, həmin o köçürmə zamanı yenə ingilislərin, fransızların təhriki ilə ermənilər hücum edib öz həmədənlərini qırıblar. Bax, bu məsələ var. İndi ona görə də həmin iddia ortaya atılında bu yaxınlarda Türkiyənin Xaricilər Naziri, demək, Mevlüt Çavuşoğlu Fransa'dan olan iki parlament özünə çox sərt və demək, ağır həm də düzgün cavab verdi. Baxın, siz demək, Afrikada götürsəniz, Ruanda'da, Əlcəzairdə, Vietnamda hansı cinayətləri törətmişsiniz? Siz soyqırım cinayətini siz törətmişsiniz. Türkiyə dövlətinin, Türk xalqının belə bir cinayət törətməsi haqqında heç bir sənəd yoxdur. Siz bunu sübut edə bilmərsiniz. Çünki belə şey yoxdur. Bunu təsdiq edən digər bir faktı mən demək, diqqətinizə çatdırmaq istəyirəm. Məsələ burasındır ki, hər il Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri demək, keçən ərəfədə daha doğrusu hər prezident seçkilərindən sonra 24 aprelində bütün ermənilər o prezidentə müraciət edirlər ki, sən 24 apreli soyqırım günü elan elə. Bunu elan etmək üçün əldə bir sənət lazımdır. Və belə hadisə olub 1980-ci ildə Amerikanın yeni prezidenti Ronald Reagan seçilərkən yenə ermənilər hücum edir. Şivən, hay, köy ki, bəs siz bunu elan eləməmsiniz. O, öz köməkçisinə tapşırıq verir ki, axtarın dövlət arxivlərində belə bir sənət varsa mənə təqdim edin. Və köməkçi son nəticədə gəlirdi ki, cənab prezident, belə bir sənət yoxdur. Əslində bizim əlimizdə o sənətlər var ki, ermənilər kütləvi surətdə Şərqi Anadolu ərazisində, o cümlədən Qafqazda, yəni söhbət Azərbaycandan gedib, bunlar cinayətlər törədiblər. Görürsünüzmü? Yəni burada da demək bu məsələ ortaya çıxır. Burada əsas istək nədən ibarətdir? Yəni ermənilərdən bir vasitə olaraq istifadə edib bunu qondarma soyqırımı tazmaq. Söhbət nədən gedir? Türkiyə ərazisini bölüşdürmək. O Türkiyə ərazisindən 8 ərazi vilayətini ermənilərə, sonradan qurula biləcək erməni dövlətinə vermək üçün. Və bu erməni dövlətindən, qondarma dövlətdən bir vasitə olaraq, təzyiq vasitəsi, dəyənək vasitəsi olaraq istifadə etməklə üç növbədə Türkiyəyə, İrana və təbii ki, Azərbaycana təsir etmək üçün bundan istifadə edirlər. Və heç də təsadüfi deyil ki, 18-20-ci illərdə Azərbaycan Xalq Cumhuriyyətinin tanınmaması məsələsində də həmin bu qondarma məsələnin yeri var. Çünki əgər Azərbaycan xalqına qarşı soyqırım cinayəti Bakı neftinə görə törədilmişdə, bu əsas amillərdən biri idi. Təbii ki, həmin o qondarma erməni soyqırımını ona görə ortaya atdılar ki, Türkiyə Cumhuriyyətinin, o vaxtı Osmanlı Türkiyəsini parçalasınlar, bölsünlər və istəklərini alırsın. Amma qəhrəman Türk xalqı buna imkan vermədi. Türk xalqını sındıra bilmədilər. Və onu da əlavə edeyim ki, bax, bugün Türkiyə ətrafında gedən bu proseslər 100 il bundan əvvəl, 110 il bundan əvvəl gedən proseslərin eynisidir. Sadəcə zaman fərqi var. Cəbim əlim, erməni yalanlarının ifşası üçün istər qondarma erməni soyqırımı ilə bağlı, istər xalqımıza qarşı törədilən qətliamlarla bağlı hansı addımlar atılır? Mən bu suala da görə sizə təşəkkür edirəm. Məsələ burasındadır ki, dövlət müstəqilliyinin bərpası bizim tarix elminə çox böyük imkanlar yaradı. Xüsusilə mən burada müasir Azərbaycan dövlətinin qurucusu Ulu Öndərimiz Heydər Əliyevin imzaladığı 1997-ci il, demək 17 dekabr, özür istəyirəm 23 dekabr tarixli Azərbaycanların deportasiyası haqqında olan fərmanıdır. Bir də 1998-ci il 26 mart Azərbaycanların soyqırım haqqında demək fərman idi. Bu fərmanlar bizə bu məsələləri qardaş Türkiyə alimlərlə bir yerdə tədqiqat aparmaq üçün bir hüquq əsas verdi. Türkiyə hökumətində əlbəttə bu məsələ
demək olar ki, keçən əsrin 70-80-ci illərindən tədqiq olunmağa başlayıb. Bu sahədə qeyd etdiyim kimi Kəmran Gürünün, Əsəd Urazın, sonra Yusuf Xalacıoğlunun və digər türk alimlərinin tədqiqatları var. Amma məsələ burasındadır ki, onları təksib etmək üçün, məsələn, biz Azərbaycanda 6 beynəlxalq elmi konferans keçirmişik və dünya alimlərini bura dəvət etmişik ki, baxın, görün, bu dünyaya haray həşir salan, şivən qoparan bu ermənilərin ortaya atdığı bu qondarma soyqırım əslində bir yalan xülya olduğu kimi, amma bunlar Azərbaycan xalqına qarşı və Şərqi Anadoluda türk xalqına qarşı, türk müsəlman əhalisindən qarşı hansı cinayətləri törədiblər? Bunlar arxiv sənədləri əsasında, demək, məqalələr toplusu şəklində hər demək, konferans zamanı nəşr olunub, bütün dünyaya demək, yayılır. Əlavə olaraq biz, yəni Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutu ilk dəfə bizim tarixşünaslığımızda bu soyqırımların xəritəsini tərtib elədi. Bu xəritələr düşüb 2007-ci ildə bizim institutun nəşr etdiyi Azərbaycanın tarixi atlası xəritəsinə. Bu xəritələr düşüb hörmətli prezidentimiz İlham Əliyevin imzaladığı Azərbaycan Milli Ensiklopediyasının xüsus cildinin demək tarix bölməsində o xəritə ora daxil edilib. Bir neçə xəritədir. Və son olaraq, yəni bu xəritələr həm də 2015-ci ildə nəşr olunan Azərbaycan Milli Atlasının tarix bölməsində öz əksini tapıb. Yəni biz bu işləri görürük. Əlavə olaraq bir çox kanallar vasitəsilə sənədli filmlər çəkilib müxtəlif dillərdə və o dünya ölkələrinə yayılır müxtəlif dillərdə. Yəni burada istər rus dilində, ingilis dilində və s. Bu Türkiyə ilə bağlı biz, yəni Türkiyədən olan həmkarlarımızla bir yerdə Türkiyənin özündə Azərbaycanda törədilən soyqırımla bağlı, konkret olaraq Xocalı soyqırımının bağlı bir neçə şəhərdə götürsəniz Türkiyənin demək Qızılca Hamam şəhərində Ankara yaxınlığında yerləşir. Ankaranın özündə Xocalı abidəsi qoyulub. O cümlədən Uşaq şəhərində, sonra Qır şəhərdə, bir çox yerlərdə, yəni hadisənin mahiyyətinə baxanda ermənilər əgər bunu 20-ci əsrin əvvəllərində Türkiyə ərazisində etmişlərsə, o cümlədən Azərbaycan ərazisində, istər Cənubi Azərbaycan, Şimali Azərbaycan, həm də 20-ci əsrin sonunda, yəni demək, Sovet İmperiyası suqut edəndən sonra, konkret olaraq 88-93-cü illərdə Azərbaycan əhalisinə qarşı bu cinayətləri törədiblər. Yəni, bunları əks etdirən muzeylərin təşkili ilə bərabər, həm də xəritələri və o cümlədən nəşr olan əsərləri yayırıq. Türkiyə tərəfindən də bunlar, demək, Türkiyənin xüsusilə Atatürk Araşdırmalar Mərkəzi, onlar bizlə bir yerdə bu fəaliyyəti göstərir və artıq dünyanın bir çox ölkələrindən gələn alimlərə, ziyalılara biz bunları göstərmişik və sübut olunub ki, doğrudan da soyqırım cinayəti ermənilərə qarşı yox, ilk növbədə Azərbaycan xalqına və Anadolu türklərinə qarşı törədilib. Bayaq mən bu Amerika Birləşmiş Ştatları, İngiltərə, Çar Rusiyası və Fransanın Türkiyə ilə bağlı hazırladığı planlar haqqında danışdım. Konkret olaraq mən sizə deyə bilərəm ki, demək, bunu Türkiyənin Osmanlı İmperiyasını bölmək üçün 1915-ci ildə İngiltərə, Rusiya arasında 1916-cı ildə Fransızlarla Ruslar arasında və 1916-cı ilin aprelində İngilislər arasında məxfi görüşlər keçirilib. Və əlavə olaraq onu qeyd edeyim ki, 1911-ci ildə Amerika Birləşmiş Ştatlarının yeni prezidenti seçilir. Woodrow Wilson. O, bayaq söylədiyim səfir Morgantown'un adını öz nümayəndəsi, Antantanın nümayəndəsi olan Polkovnik Haustan eşidir ki, bəs bu bizim çox tanınmış şəxşünas diplomatımızdır və onu biz Türkiyə ilə birbaşa Osmanlı Türkiyəsinə əlaqə qurmaq üçün səfir göndərək. Nitəsəbə getirin cavab nə olur? Deyir, tezliklə Türkiyə deyilən bir dövlət olacaqmı ki, mən ora səfir göndərim. Fikir verirsinizmə? Yəni,
O cümlədən Amerika Birləşmiş Ştatlarının hərbi siyasi planlarında Türkiyə dövlətinin məhvi məsələsi dayanırdı. Bu da demək Kamran Gürünün erməni dosyası əsərində öz əksini tapıb. Təşəkkür edirik Cəbi müəllim. Gəldiyiniz üçün, suallarımızı ətraflı cavablandırdığınız üçün sizə minnətdarlığımızı bildiririk. Sağ olun, mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Belə əziz tamaşaçılar, Kisail İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Azərbaycan Respublikası Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktor müavini Cəbi Bəhramov idi. Sağ olun, gələn görüşlərə dək.